Deməli, Leyluşum Türkiyədən gəlibdir və gəlməsinə 10 gün qalmışdan falan biz hər gün sayırıq, son 10 gün, son 9 gün. Oy, nəfəsim çatmadı danışmağa. Nəysə, artıq Leylanı görəcəm. Gəldim Leyla gilə. Daha doğrusu babamız gilə. Uşaqlar qapını açanda video çəkəcəkdim. Leylanın mən görməyini. Qapının maması açdı, öldüm də. Mən ölürəm süt içmək üçün və burada süt tapdığım üçün çox xoşbəxtəm. İndi stəkan axtarıram. Təəssüf ki, qayıdıram yenə adaya. Salam! Bugün Leyluşumla Targovdayıq. Mən burada oturmaq istəyirəm. Leyla məni öldürür. Məni aparır uzaq yerlərə, qəribə yerlərə. Deyir, Mitadora getməliyik, burger yeməliyik. Bəsdir də. Leyla mənə gətirdiyi yerə baxın. Mitadordur da yəni. Baxdıq, ən dadlı cheeseburger görünür. Uşaqlar sizə bir dənə əl krem göstərəcəm. Bayaq aldım. Bu niyə çox belə təbiətimsildir? Məncə də, mən də elə. Niyə? İşte pis deyil. Lahıcdakı yerə hansısa pis. Mən hər şeyi lahıcı xatırladım. Yəni lahıcdakı hansısa bitkinliyi gəldi. Mən deyim ki, burger yeməyə gətirirdim. Deyim ki, vegetarianam. Sonra gəldim burger yerində gördüm ki, vegetarian burger var imiş. Belə biraz pis oldu. Uşaqlar, burgerlər gəldi. Çox qəşəng görünür. Belə. Uşaqlar, kartoşkaların da çox qəşəngdir. İndi burgeri də yoxlayıb deyəcəm sizə. Uşaqlar, burgerlər mükəmməldir də yəni. Nə oldu? Amma həqiqi cidden çox mükəmməldir, çox dadlıdır. Keçin. Uşaqlar, indi də gəldik Sravaniyaya. Oturmuşuq, tortumuzu gözləyirik. Uşaqlar, deməli, bayaq çaylara baxırdıq və gic-gic çaylar var idi də. Belə deyirdik, bəlkə elə daha maraqlı olar. Baxdıq, o qədər qəribə şeylərdir internetlərdə. Axırda birimizə baxıb dedik, hə, Jasmin. Sənə hissim ayrı hissi bu hiss. Yetər bir baxışın təksin. Qara gözlü. Sən birlə mən ayrı heç kim olmasın. Bir ki mənimsən ki, oksigenimsən. Üç səndən alıram güc, heç nə vecimə deyil. Bax gözlərimə gör. Yerə gedirəm Leyla gilə. Leyla mənə çay sütür. Uşaqlar, Leyla mənim başımı yudu. Uşaqlar, çox pisəm. Leyluşla indi hazırlaşırıq. O biri qaldı. Ben uşaqlar, Leyla gedir Aliyə xanımla görüşə. Aliyə Leyla elimdən alır. Mən də gəlirəm evimə. Yəni, sabah görüşürük. Bəli, sabah bir dənə istəməyən qonağımız olacaq. Onunla tanış eləyəcəm sizə. Salam! Leyla ilə görüşürəm. Prosto Nəzrin də yolda tapdıq. Onu da bizə qatdıq. Salam uşaqlar, Leyla gəldi. İndi Nəzrin evini ötürüb gedirik Leyla ilə Marivanaya. Leyla Nəzrin şəkillərini çəkir. Squid Game'dəyik. Və uşaqlar, mənlə Nəzrin söz eləyirik. Leyla nə yeyir biz bilmirik. İndi Nəzrin mənə limon sürdür. Çünki o hamburger. Həqiqətən insan əylənəndə falan video çəkə bilmirmiş. Yəni, o qədər danışmışıq. Vaxt elə keçib ki, heç nə çəkə bilmədim. Və artıq evə gedirik. Salam. Mən yeni Leyla gilə gəlirəm. Leyla gilin çörəyi yoxdur. Onlara çörək aldım. Nəsə göstərəm də. Salam. Targovdayıq. Salam. Bugün də soruşmağa ehtiyac yoxdur. Gəlirəm Leyla gilə. Niyə gecəsirsən qapını? Leyla mənə Rabidə Bankı konfezərdir. Deməli, Leyla ilə hazırlaşırıq çölə çıxmağa. Deməli, Leylanın bir dənə qaş geli var. Yoxlamışdım, çox qəşəngdir. İndi ondan qaşımı sabitləyəcəm. Uşaqlar, baxın qaşımı nə qəşəng sabitlədi. Çox qəşəng oldu. İndi tonalini vuram. Uşaqlar, indi konsiler vururuq. Tonalini yaydım. İndi bronzer vuracağım.
Biraz tonalini çox vurdum. Biraz da ama texnik səhv oldu. Böyle rozo pudralar. Hə, nə? İndi blush vururam. Aa, Deməli, highlighterımı yaydım. Çox böyük bir səhvliklə gözümün üstünə rozu verəmişəm. orada. Doğrudan Gloria çox safe place-dir. Ha. Get harba o Gloria. Tujum çox pis oldu. Leylan tuju mənə düşmədi. İndi dodaq karandaş çəkirəm. Uşaqlar, makyajım bu qədər. Məncə qəşəng oldu. Yəni nəticə yaxşıdır. Leylanki məndən daha qəşəng oldu. Sən niyə belə elədin? Leyla mənə sprey vurur. Tamam, çıxırıq evdən. Sən telefonun. Ölürəm mən. Can əzizləyicilər çıxırıq. Salam. Gedirəm Leyla gilə. Hava o qədər soyuqdur, donuram da. Yəni bir dəqiqə çöldə qalmamışam, əllərim bombuzdur. Salam, sıfırız gəl. Güzel yalan qardaş gündəyik. Teymur. Ay, uşaq oyuncaqları o qədər maraqlıdır. Bunu gördün, film. Bunu belə qoyursan yerine. Wow. Magic. Bana baxın. Oyda, mənim gözümün rəngi yaşlıymış, səninkilə rəymiş. Sən karışdırmaya bayamayam. Yaşlı deyil. Siz. Baxın bunu. Ümumiyyətcə, ən üstə mən xoşladığım rəngi qoyub Nərgiz, mənə görə. Leyla ilə Türk kahvesi içib falımıza baxacaq. Mətində olmalıdır, yəni ki, Maşın sürürsən. Neyse hali çıxsın falan. belə özündən şöyle belə. Üstünə nəsə qoymasan elə bir də üstündən. Yoxumdur da, indi neyniyim? Salam. Bugün də Leyla ilə görüşdüm. Ailəyə deyir ki, siz niyə hər gün görüşürsünüz? Deməli, sabaha yer bron eləmişik, amma mənim yadımdan çıxmışdı. Nərgiz dedi ki, sabah görüşürük də onsuzda. Yəni onsuzda biz hər gün görüşürük deyə. Onsuzda problem eləmədim. Sonradan çatdı ki, biz... Leyla, qara pomada vursaq necə olar? Vur bax, Nə? vur bax. Soyuqda indi də gəldik kafedə sentrala. Uşaqlar bir şey deyim, biz hər dəfə bombalına yemək yeyəndə zəhərlənirik, az qala. Hər dəfə deyirik, Mən ora bunu heç sənə vaxt yeməyəcək. Amma niyəsə ora yolumuz düşür. Özü Mitador qala. Həqiqətən, sonra çox pis oldu. Sabah Mitadora gedir. Uşaqlar, bu var ya, TikTok'da hamı paylaşır, bu çox dadlıdır. Uşaqlar, indi bu Dubai cheesecake-dir, bunun dadını deyəcəm sizə. Oyda bulalım, şöhbə göründə elə də eləsinlər. Elə bir Dubai şokoladıdır. Amma mən dediyimi seçsəydik daha dadlı olardı. Salam. Bugün də gəlirəm Leyla ilə görüşməyə. Tam 1 saat 25 dəqiqə yol gəlmişəm. O qədər probkaydı. Başda bu hamının yediyi bu şeyin... bu ne cümledir? Neyse bak şu tiramisudur. Prosto üstü böyle ikra kimi görünür. Bunun da adını yazıyorum. Bir dakika bu... Şəkil çəkdirmək istirdim. O qədər pis düşürdüm. Utandım özümdən. Bu ne boyda qaşıqdır? Şey diyeyim, dadı yoxdur. Pendir. Bomboş labne pendiri var ya, Allah haqqı. Allah haqqı eyni. Tiramisu belə olmur axı. Bir də Tiramisu yox. Sadəcə ağdır, bilirsiniz, pendiridir. Amma bu cheesecake elə belə. Deyil. Niyəsə soruşmayın, amma sizə həyati bir də məsləhət verim ki, heç vaxt bura gəlməyin. Yolunuz keçsə heç vaxt gəlməyin bura. Çoxlar nəsə niyə pis olduğumuzu danışmaq istəyirəm artıq. Mənim niyə başıma elə düşdü? Deməli, birincisi tiramisu deyil. Tiramisu ilə heç bir əlaqəsi Labne idi. yoxdur. Sadəcə labne pendiri idi. Üstündəki də çox dadsız idi. Çox pis idi. Və cheesecake də basic bir cheesecake idi və ondan qat-qat dadlıları var. Və çay da bildiyin adi çay. Hə. Hər şey əla idi.
52 manat verdik. Sən məndən 30 qəpik az verdin. Atarsan 15 qəpik. Və çox pisəm çünki mən fikirləşirəm ki, biz papazon yeyə bilərik. Sonra mı? Zahım, ay qız pikamat ama ne? Zahıma girmişik. O kadar pis hiç zaman Saatini nə qədər belə eləyirsən, elə hər şey zamanında axacaq. Yəni ki, həyatda hər şey öz zamanında olur. Əziz dostumla vidalaşma evə gedik. Vidalaşmırıq. Taksidə də bir yerdəyik. Salam. Bugün də həmişə kimi gəlirəm Leyla ilə görüşməyə. Dərsdən çıxmışam bu arada. Deməli gəldik Papa Johnson. Uşaqlar, deməli gəldik Litvə, o bir qırağa. İndi isə Livo. Can yaxşı. İndi isə bir də insan haqqında danışacağıq. Hansı ki, bizim podruqamızdır. Yaxşılardan İraq, yəni elə bilir ki, bizim yaxın podruqamızdır. Nəysə. Bu insan gəlib Türkiyədən Bakıya hardasa bir həftəlik falan düzdür. Deyəcəm indi sənə neçə günlük? 14 günlük. 14 günlük. Və bu insan Bakıya çox gec gəlir və Türkiyədə bütün gün sevgilisi iləndir. Hələ gəlib Bakıya bizlə bir nazla falan bir dəfə görüşdü. Çox bu dəqiqə qıcıq qız tip formasında danışdığımın fərqindəsən. Belə nədə? Ondan sonra biz ona neçə dəfə dedik ki, görüşək falan, bizi qırdı. Hələ son Dedik günü ki, idi. ayıbdır. Ayıbdır. Mənim mamamgindən olacaq. O nə vaxt dedi? Hələ son günü idi. Son gündən bir gün əvvəli. Dedik ki, bəs bizlə heç görüşmədin də. Biz hər gün görüşmüşük bu arada. Hər Allah. Yəni dedik ki, bəs bizlə heç görüşməmisən də. Heç olmasa son gün bir dənə görüşək. Lap gedək səhər zavtırka. Zavtırka yox dedi. Günorta görüşək dedim. Salona gedirəm dedi. Dedim axşam görüşək. Cup of tea dedik. No dedi. No dedi. Dedi axşam görüşək. Bizə qayıdıb nə desə yaxşıdır. İnanmayacaqsınız. Bax inanmayacaqsınız. Dedi ki, ailəmlə olacağam. Son gündür day ailəmlə olum da. Bir də nə görsək yaxşıdır. Gedib başqa bir insanla a cup of tea içib. Sevgilisi ilə snap atıbdı. Snap'i də axşam atıbdı, hava ucu qaranlaşıbdı. Yəni bu salondan mən də dedim ki, bəs bu nə hərəkətdir? Mən qayıdım nə desə yaxşıdır. Salondan çıxmışdım, evə düşürürdü. Yarım saatlıq kofe içmişik. Salondan çıxırsan günorta, evə gedirsən axşam yarım saatlıq. Yəni Nəysə. belə insanlar bizdən uzaq, Allaha da uzaq, Allaha da uzaq. Allah bizdən uzaqda, bizdən uzaq olsun, Allaha yaxın olsun. Əsl doğrudur. Tamam. Toy istəyirəm. Nəysə, yaxşı ki, onunla dostluğumuzu kəsir. Canım bacım. Toy istəyirəm. Mən də. Amma başqası çox yaxın adam ailəyə evlənsin məsələn, gedək toy. Niyə belə heyecanlandım? Paltar tapmaq da var da. Ay qız çox asandır, çox ləzzətli. Çox maraqlı şeydir. Gedirik bir yoxlayırıq. Bir şey deyim mi? Ailəyə toyuna üstəstimiz geyinərəm. Mən də qırmızı istəyirəm. Məçi? Bu dəqiqə o qədər cringe görürəm Allah ki. haqqı, burada zarafatlaşırıq. Bayaq ki story nöqtə və nöqtəsinə qədər düzdür. Hətta əksiyini açmışıq. O bir qıraq, amma biz belə cringe və qızlar deyilik. Bir də ki, nəsə deyəcəkdim. Bayaq siz hara getmişik? Hara getmişik? Hara getmişik bayaq? Kapıcımıza. Həyat deyil. Nə? Ayın neçəsi qayıdıram? 16-sı qayıdıram. 16-sı qayıdır, son günü 15-nə Leyla belə eləmək. Leyla, deməli səhər zavtırka gedək, günorta bizə gəl, axşam da gedək Hovuza. Heç nə. Sən vaxt deyirəm. Biraz yavaşdır, məcəniyyət yoxdur ki. Gedirik, sabah görüşünə qədər. Salam. Bugün Leyluşla son günümdür, çünki sabah gedir Türkiyəyə maalesef. Bugün Leylanın mənə yalvardığı üçün moçini gətirdim. Zarf deyirəm. Heç nə məcburiyyətdən, yoxsa bu çəliyi yoxdur. Aprelin 17-si olaraq düşünürəm. Amma yenə də o mənim üçün çox uzun bir müddətdir. Yoxlar, sizcə mənə düz saçlar çox yaraşır, yoxsa buruq? Təbii ki, düz buruq heç yaraşmır, amma yenə də soruşdum. Belə sizləyicilər, həmin o yaşamaq istəmədiyim an gəlir. Leyla ilə sağollaşırıq. Çox pisəm. Sağ olun. Apreldə gözləyin bizi, gəlir Leyla Vlog 2.